Dekabrda Nazirlər Kabinetinin qərarı ilə sahibkarlıq subyektlərinin yeni təsnifatın müəyyənləşdirilməsi bu sektorun əhatə dairəsini genişləndirəcək, eləcə də yeni meyarlarla təsbit edilən mikro sahibkarlıq subyektləri, həmçinin kiçik sahibkarlıq subyektləri vergi güzəştlərindən istifadə etməklə öz mənfəətlərini artırmaq imkanı əldə edirlər. Meyarların müəyyən edilməsində iki göstərici, işçilərin sayı və maliyyə dövrəsi nəzərə alınıb. Mövzunu əməkdaşımız davam etdirir. Sahibkarlıq subyektlərinin yeni meyarları, mikro, kiçik, orta və iri sahibkarlıq subyektlərinin bölgüsü meyarları. Əsasən, Azərbaycanda sahibkarlıq subyektləri 4 qrupa bölünür. Buna qədər isə ölkədə yalnız kiçik, orta və iri sahibkarlıq təsnifatı mövcud idi. Beləliklə, işçilərinin sayı 10 nəfərə illik gəliri 200 min manata qədər olanlar, mikro sahibkarlar, 11-50 işçisi olan və 3 milyon manata dək illik gəliri olanlar kiçik sahibkarlar adlandırılacaq. 51-dən 250-yə dək işçisi və 3-30 milyon manat illik gəliri olanlar orta sahibkarlar hesab ediləcəklər. İri sahibkarlar isə 251-dən çox işçiyə və 30 milyon manat illik gəlirə malik olanlardır. Qərarda bildirilir ki, illik gəlirə hesabat il ərzində təqdim edilən mallar, görülən işlər və göstərilən xidmətlərin dəyəri həmçinin satışdan kənar gəlirlər aiddir. Sahibkarların mikro, kiçik, orta və ya iri sahibkar kimi müəyyənləşdirilməsi üçün iki göstərici, işçilərin sayı və dövriyyəsi əsas götürülür. Vergilər Nazirliyinin İdarə Direktoru Əvəz Quliyev deyir ki, bu meyarlar vergi qoyma məsələlərində böyük əhəmiyyət kəsb edir. Vergi məcəlləsində ilk dəfə mikro sahibkarlıq subyektlərinin vergiyə cəlbi nəzərə alınır. Bu zaman mikro sahibkarlıq subyektlərinin gəlirlərinin 75% vergidən azalır. Edilir. Belə ki, vergilər məcəlləsinə edilən dəyişikliklərə əsasən mikro sahibkarlıq subyektləri olan hüquqi şəxslərin mənfəətinin 75% mənfəət vergisinə, sahibkar fiziki şəxslərin isə məcəllə ilə nəzərdə tutulan xərcləri çıxıldıqdan sonra gəlirlərinin 75% gəlir vergisinə cəlb edilmir. Bundan əlavə, kiçik sahibkarlar üçün də həm gəlir, həm də mənfəət vergisinə güzəştlər tətbiq olunur. Mikro sahibkar subyektlərində gəlirlərin 75% vergidən azad edilir bu ildən. Yəni gəlir əldə edir 1000 manat, gəlirdən çıxılan xərci var 500 manat, arada fərq qalır 500 manat gəlir. O gəlirin də 75% dövlət tərəfindən vergidən azad olunur. Oradan qalan fərqdən də 20% dərəcəyə vergi ödənilir. Gəlirdən də xərcin daha çox çıxılması vergiyə cəlb olunan mənfəət azaldır. Dolayısıyla onun sərəncamda daha çox vəsait qalır və onu da sərf edə bilər öz istehsal fəaliyyətinə, sahibkarlıq fəaliyyətinin genişlənməsinə. Kiçik və Orta Biznesin İnkişafı Agentliyi İdarə Heyəti Sədrinin birinci müavini Natiqə Sənov hesab edir ki, ümumilikdə yeni meyarların müəyyənləşdirilməsi nəticə etibarilə mikro sahibkarların güzəştlərə əl çatanlığının müəyyənləşdirilməsi baxımından vacibdir. Təsnifat Azərbaycanda sahibkarlıq subyektlərinin beynəlxalq standartlara uyğun qruplaşdırılmasına şərait yaradır. Bütövlükdə dövriyyəni müəyyənləşdirməklə mikro, kiçik və orta sahibkarların vergidə payının daha dəqiq ölçülməsinə imkan verir. Həmçinin dövlətin onlara verdiyi güzəşt imkanlarının ünvanlılığı təmin olunur. Əhatə dairəsini genişləndirməsi, yəni bundan istifadə edəcək sahibkarların sayında təbii ki, bu meyarlara görə yüksəlmə olacaqdır. Yəni daha çox güzəştlərdən, imtiyazlardan istifadə edən sahibkarların sayı çox olacaq. İkincisi, ünvanlıq təmin olunacaq. Biz bilirik ki, bir sıra qanunverici aktlarında, xüsusilə ötən il vergilər məcəlləsində edilmiş dəyişikliklər, ondan sonra dövlət satın almaları haqqında qanun edilmiş dəyişikliklər, bir sıra normativ sənədlərlə kommunal xidmətlərə qoşulma, tikintiyə icazə prosedurlarının sadələşməsi istiqamətində mikro, kiçik, orta sahibkarlara yönəlik çox ciddi dəstək mexanizmləri müəyyən olunubdur. Bax, meyarların bu şəkildə müəyyən olunması Nazirlər Kabinetinin qərarı ilə həmin dəstək mexanizmlərindən ünvanlı şəkildə istifadəyə zəmin yaradacaqdır. Ekspertlər qeyd edirlər ki, yeni təsnifat həm də ümumdaxili məhsulda mikro, kiçik və orta sahibkarlığın payının dəqiq ölçülməsi baxımından əhəmiyyətlidir. Yeni yaradılan sahibkarlıq subyektlərinin mikro, kiçik, orta və ya iri sahibkarlar kimi müəyyənləşdirilməsində, onların dövlət qeydiyyatına və ya vergi uçotuna alındığı tarixdən bir il müddətində müəyyən edilən işçilərin say göstəricisi əsas götürülür. Əli Rzayev, Cəfər Qasımov, Lalə Məmmədova, Xəbərlər.